İnsanların bu maddi, puç olan maddi nemətlərdən belə deyək, bezməyi, usanmağı mənəvi dəyərlərin daha çox qabarmağına gətirib çıxarır. Biz bax bu gözəllik yarışmasında qalib olmaq üçün elə bilirəm ki, tarixi bir şans yaranır. Bir şey o qədər bəziyib, bəziyib şar kimi şişirdiblər ki, sanki artıq partlamaqdadır. Və insanlar görür ki, elə bil dünyada belə bir ab-hava var ki, əsrlərlə onları aldadıblar. O qədər də belə bir xəbər yox imiş ki, deyirdilər. Başa düşürsünüz, o qədər də belə təqdim olunan qədər də deyil. Belə bir məqamda bizim üzərimizə məsuliyyət düşür ki, biz təkcə sözlə yox, biz göstərə biləyik. Sənətlə göstərək, həm şairlərimizin, həm məddahlarımızın, həm danışanlarımızın, həm hər bir insanın boynuna vəzifə düşür ki, estetik cəhətdən insanlara belə deyim, o estetik zövq oxşayan şeylər təqdim edək. Niyə bizdə bu xəstəlik, mərəz yaranıb ki, biz gözəl olan bir şeyi çirkin rəngə bulayıb camaata veririk? Biz toxunmasaq daha yaxşı olardı. Hərdən elə olur ki, biz olmasaydıq, camaat elə öz özünə gəlib elə bir dünyanın elə bir vəziyyətinə çatmışıq ki, bezib usanıb, vallah belədir. Vallah bəzən da yalvarmağa qalır mənə ki, sözümü doğruluğunu sübut eləyim. Belədir. Sadəcə olaraq axtarır o gözəlliyi təqdim eləyən yoxdur. Və əksinə bəzən də biz mane oluruq. Baxır bizə deyir, yox, ağa, bu da deyil mənim istədiyim. Burada belə bir şey görmürəm. Ona görə də çox böyük bir məsuliyyət düşür boynumuza və gözəllik hissindən danışarkən bilirəm və lakinnallah habbaba ileykumul iman və zəyyənəhu fi qulubikum. Quran da bu hissə istinad eləyir. Deyir Allah imanı sizə sevdirdi və gözünüzdə gözəlləşdirdi. Yəni həmin o gözəllik hissinə istinad eləyin, imana tərəf gedin.